Kür çayı suyunun təmizlənməmiş şəkildə istifadəsi böyrəkdə daş əmələ gəlməsinə şərait yaradır. Həkimlər bununla bağlı həyəcan təbili çalsa da, Yevlax şəhər su kanal idarəsi hələlik suyun təmizlənməsi ilə bağlı layihənin hazırlandığını deməklə kifayətlənir. Kür ətrafı rayonlarda yaşayan əhalinin içməli sudan korluq çəkdiyi hər kəsə məlumdur. Səbəb Kür çayının suyunun həddindən artıq lilli olmasıdır. Buna görə də əhali içməli suyu ya su daşı vasitəsilə təmizləyir, ya da artizyan quyularından gələn sudan istifadə edir. Həkim uroloq Oqtay Xəlilov deyir ki, suyun tərkibinin çirkli olması böyrəkdə daşın əmələ gəlməsinin əsas səbəblərindəndir. Yevlax şəhərində kür suyu təmizlənməmiş şəkildə verilir. Həssinə bu təmizlənib verilməlidir. Ona görə kür suyunu ya qaynadır içməlidir xəstələr, ya daşın keçirir içməlidirlər. Həkim uroloq onu da bildirir ki, artizyan suyu hətta böyrəkdə xırda daşların təmizlənməsinə yardımcı olur. Yevlax şəhər su kanal idarəsinin müdiri Sabir Həsənov isə deyir ki, su təmizləyici qurğular vasitəsilə su qismən təmizlənmiş halda əhaliyə verilir. Yaxın gələcəkdə isə əhalini ekoloji cəhətdən tam təmiz su ilə təmin etmək mümkün olacaq. Dövlətimiz tərəfindən bu məsələyə baxılıb, layihə smeta sənədləri tam hazırlanıb. Yevlax şəhərində bir il, bir yarım ərzində bu işlər, yəni ekoloji cəhətdən tam saf su və bütün küçələri bir küçədə açıq kanalizasiya qalmayacaq. Gülnarə Əliyeva, Elnar İbrahimova, Yevlax.